YouTube kanalımıza abone olun. Kürdəmir rayonunda baş veren ağır yol qəzası ile bağlı cinayetçi başlanılıb. Bu barədə reportun sorğusuna cavab olaraq hüquq mühafizə orqanlarından məlumat verilib. Bildirilib ki, faktla bağlı Kürdəmir rayon polis şöbəsində cinayet məcəlləsinin 263.3-cü maddəsi ilə cinayet işi açılıb. İstintaq aparılır. Qeyd edək ki, hadisə oktyabrın 21-də Kürdəmir Zərdab yolunun rayonun Şüşün kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Ford markalı minik avtomobili hərəkətdə olarkən sürücü anidən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Hadisə zamanı avtomobilin sürücüsü 38 yaşlı Tağıyev Emin Ağamiroğlu və sərnişini 35 yaşlı Ələsgərova Günel İnqilab qızı hadisə yerindəcə dünyasını dəyişib. Günel Ələsgərovanın oğlu isə xəsarət alıb.